Dağlıq Qarabağ münaqişəsinin məntiqi sonluğu olaraq Azərbaycan, Rusiya və Ermənistan tərəfinin birgə imzaladığı razlaşmanın diqqət çəkən məqamlarından biri də münaqişənin humanitar fəsadlarının aradan qaldırılması ilə bağlıdır ki, bu da Azərbaycanlı qaçqın və məcburi köçkünlərin özlədə baba torpaqlarına geri qayıtması, hər iki tərəfdən həlak olmuş hərbi qulluqçuların meyitlərinin dəyişdirilməsi və xüsusilə də hərbi və mülki əsir və girovların dəyişdirilməsi ilə bağlıdır. Bu üç tərəfin imzaladığı razlaşmanın hər bir bəndi üzrə geniş araşdırmalar və fəaliyyətin olması gözlənilir. Bunu reala açıqlamasında hüquq müdafiəçisi Əhməd Şahidov bildirdi. Azərbaycan tərəfində bir neçə erməni hərbi əsirlər var, onlar müxtəlif illərdə, müxtəlif vaxtlarda iki dövlət arasındakı dövlət sərhədini, hətta belə təmas xəttini pozaraq diversiyon qruplarının tərkibində Azərbaycan tərəfindən müəyyən təxirifat yönümlü aktlar həyata keçirmək istədilər. Onlar Aray Kazaryan, Karen Kazaryan əvə RSF Bağdasarayandır ki, onlar artıq bir neçə ildir Azərbaycan tərəfində məhkəmə olunublar və hərbi əsir olaraq qeyd edildilər. Sentyabrın 27-sindən hərbi əməliyyatlar başlayandan bəri əsir götürdüyümüz erməni hərbi qulluqçular da var ki, onlar da artıq Azərbaycan tərəfində saxlanılırlar təqribi sayı arasında 15-17 nəfərdir. Bu fərqlidir. Azərbaycan tərəfi rəsmi məlumatlar bu haqqda bildirib, Erməni tərəfi də bununla bağlı müəyyən subyektiv rəqəmlər açıqlayıb. Amma fakt ondan ibarətdir ki, Azərbaycan tərəfində bu gün o 15-dən yuxarı Erməni hərbi əsirlər saxlanılır. Əhməd Şahidovun sözlərinə görə əsas diqqət Erməni tərəfində saxlanılan bizim mülki civərlərimiz, Dilqəm Əskərov və Şahpasquliyevin vəziyyəti ilə bağlıdır. Onların dəyişdirilməsi də bu razlaşmada bir-biri ilə şəkildə əksini tapıb və bu proses Rusiya tərəfinin vasitəçiliyi ilə həyata keçiriləcək. Lakin əsir və girovların dəyişdirilməsi prosesinə beynəlxalq təşkilatlar da cəlb ediləcək. Azərbaycanlı qaçğın və məcburi köçkünlərin öz dədə-baba torpaqlarına qaytarılmasında BMT-nin qaçqınlar üzrə ali komissarlığının vasitəçi olacağı və xüsusi ilə bildirilib. Belə olan halda əsir və görvlərin dəyişdirilməsi ilə bağlı da bilirsiniz ki, Beynəlxalq Qırmızı Xaç Komitəsi uzun illərdir ki, çox effektiv şəkildə fəaliyyət göstərir. Həm Ermənistan tərəfində saxlanılan Azərbaycanlı mülki görüllərə baş çəkmək, onlardan məktub və ya foto və video görüntülər əldə etmək, hə belə Azərbaycan tərəfində saxlanılan erməni hərbi qulluqçulara baş çəkmək, eyni proseduru həyata keçirmək baxımından Qırmızı Beynəlxalq Qırmızı Xaç Komitəsi e, kifayət qədər təcrübəlidir. Əhməd Şahidov bildirdi ki, tərəflər arasında imzalanan bu razlaşmanın tərkib hissəsi kimi Rusiya tərəfinin təşkilatçılığı ilə Erməni və Azərbaycanlı əsir və girovların dəyişdirilməsi prosesində Beynəlxalq Qırmızı Xaç Komitəsinin də iştiraki gözlənildi.